Seveceğim oturun burada, öz bir özlüğümüze düşüncen siz de şair. Düşüncen. Ahı siz hiç bülmüsüz ki benim bu yüreğimde ne getir. Siz hiç bülmüsüz ki ben neler çekir. Siz de muhafızsınız. Muhafız bu işi görüyorlar. Ben kimse aldıya bilmara. Ya Allah. Cene daydı bilersin. Hey deyirəm dinmiyim, dinmiyim, səsim çıxmasın, tozih verməyim. Cinədə xanım öz sözün deyir da. Mən nə dedim ki? Ay bala siz deyin, mən nə dedim? Nə deyəcədin da? Hə? Da nə deyəcədin deməmsən? Vallahi adam utanır desin, fəxri bətər üzün açılıb ha. Yəni acan uşaqların qabağını alıb, hə? Hə? Adam bahis olup sen uşaqların zindanı olsun la. Mən dedim zindan eliyib. Mən harda dedim zindan eliyib. Mən dedim ki Acan zindanı yok ki. Acan biraz fişi qədim idi zindanı demedim ki mən. Bəli. Acan köhnə beyindi. Mən dedim köhnə beyindi. Mən harda dedim köhnə beyindi. Köhnə beyin yox ki, mən deyirəm ki, adam biraz qədim adamdır. Axış, cənabuz. Civətlərin şövkətindən, izzətindən bir ittilatız vardı ki, əyləşmisiniz burada, izhar-ı nəzər buyurusuz, nutq buyurusuz, ha? Mən bu düzün axtarsan şövkətlə, izzəti çox eşitmişəm. Onlar sizin qohumlarınızdılar. Vallahi mən istəmirdim deyəm də. Bax, bir qoyma ucadan deyim, bax. Üzüm bərk açılıb, fəxri. Üç nəfər adam gördün də öyrəndə. Oturmasan mənim əsgər eləyirsən, sən kim oldun mənə? Sən kim oldun? Mən axı məsgər eləyirəm məyə, sən Allah siz deyim. Mən onu məsgər elədim, cənə bu başladı. Baba, nə verbi sən alanmısan, bax. Müftümət canı imarətimizə sahib durmusan. Mənim imarətimə, nə deysən? Uşaqların ki, var qamil gəldi. Nə vermisən, alanmısan. Dədəmə ehtiram ki, qoymusan. Qıçıvı ki, yanında uzaldısan. Çay deyəndə, mən gətirəm, mərəm deyirsən. Hə, mənim də ki, izzət ehtiramım budur. Uşağımı da ki, əzisən. Nə deyirsən, bax, sən bizə nə vermisən, alanmısan. Axı, mən danışıram, sən 400 dənə də qoysan mənim sözləmin üstünə. Əcəb işdə ha. Axı, xan bacı, mən nə xəbər izdim? Hələ soruşusan, dadaş, hə? Gələsən, soruşasan da, hələ nə tez, nə olub məyə? Cəbi xanım vıyışdır, bax. Ağzını atıb gözün yumub bazıqın üzünə. Nə olub, bax, əziyə nəmə nədir? Vah, vah, vah. İndi ondan adı qoyacaq üstünə təhvil verəcək sizə. Xan bacı, fəxri bir söz edirsə, ha, niyyət xeyr olur. Valla. Əllə əzə ağrımasın, dadaş. Ağzım, burnum var olsun. Yəni, bu dəqiqə ölsəm, ha? Arzısız öləcəm də, hamımızın xəbəzi olsun. Sizin bu dörd duvazın arasında, mən bu yaşda niyyəti xeyr olmağın mənisin büyüncü cündür gəçdim, sağ olasız. Yəni, da acana bir ehtiramlıq, ağzından çıxanı danışmaq, hər zadın mənisi büyünlərin adı niyyəti xeyridir, ha? Fəxri. Sən acan günə durursan, sən acanı ehtiramı saxlamamsan, sən acana bir ehtiramı eləmsən,
Sen ağzını çay verme. Ah param, ben bu sözler diyem. Peşmene yaraşır o sözler diyem. Peşmene o cür tanısı siz. Kim idi deydi ki, adam mənim uşaqlarımın qabağını alıb qoymu pişirəb deləsinlə. Kim idi adana qulağı tühlü deydi, hə? Kim idi? Fəxri, mənə baxışın bu sözü əşməyən bazım deyil, hamısı düz deyil. Bir kəlmə de, düz deyə yox. Əhbəram, mən o sözlər deyəm. Baba bu özünlə mi yüzdənə də söz bətti, qoy sözün üstünə deyir, özünlə çıxatmadı. Mən 50 dana söz qoyuram üstünə deyirəm. Hə? İndi səni sabit edirəm. Dadaş, sən bir dəqiqə fəqət dayanma, əcələ niyə edirsin? Təhminə, qızım. Bəli, mama. Başıva dolanım. Dedə, bəyaxdan qeynana nənəvin üzünə nələr saydı, denə. Mama, mən heç zat bilmirəm, ba. Siz də öz-öz biləsiniz, mən getdim danışqa. Xudafs. Haracaysan? Leyla, qurban olum sənə. Sən denə qeynana nələr saydı yazığam mən üzünə. Vallah, nə deyim axı. Mən heç əsən mütəvəccüh olmadım. Həvasım ayrı yerdə idi. Bəşliyin, ha, qeym oynurdum. Siz nəyə baxırsınız? Sizdən nə mənə soruşacağım mən? Da siz onu öz qızlarsınız da. Məlumdur ki, nə cavab verəcəksiniz siz. Mən qorxmuram ki, Əhməd. Bu mənim belə öz sözümdür, ba. Mən fəqət ondan qorxuram ki, adam mənim də uşaqlarımı çəkə apara tolayım. Mənə baxın, Fəxrxan. Uşaqlarımız gedəri tolayıcı da işləyələ, küsə başında durmayələ, layibarlıq eləməyələ, pis olar. İstər ki, öz göyünlərlə cəssələ orada işləsələ çox da yaxsıdır. Amma bax bir, bax ətabəkə. İndi necə gedib xiyabanlarda, bazarlarda boş beçər, avara sərgərdan dolanır. Mən belə istəmirəm, mən banalam ona tay gedələ avara sərgərdan olala da. Pis deyirəm mən. Çıx, baba. Xan bazı, onun mənzuru ayrı bir moridir, ha? Baba ətabək özü gedib, bax, özü istəyib. Özü söhb gelsin, dolansın. Əsən ağzana qarqa hərəb yoxdur. Ətabək çox da yaxçı olandı, çox da qeyrətli olandı. Yaxçı. Bir də Fəxrizan, utanmaq Allah vergisidir. Gez söhün var ki, sən yoxundur. Allaha nə cavab verəcəksən? Bir ətabək qalırdı ona dolaşmamışdın, hə? Utanmaq, utanmaqdır. Bə bu niyə utanmır? Bə o yüçaqda bu niyə xəcalət çəkmir, axı? Bu mən belə danışıram üstünə, minin də qor gedir, yar. Deyirəm, mən hələç oldum. Allah məni də bundan artıq çox imtihana çəkmə. Allah hər harda pis baldız var. Özür nəsli çəkəz öldüm, axıqdan bunun əlində. Mən avaqdadan bundan çəkəz amət, bəra. Allah mən öldürsün. İkisinin də əlizdən yəxən qutursun. Həm səni, həm onu. Yoruldum. Doğudan yoruldum sizin əlinizdən. Və sənin nəyə bə iki qiranın düşmür, axı, qərdəş? Baba, mən sənin tərəfibəm. Mən istəyirəm sənə köməklik eləyəm. Sən ha? Özü də mənim tərəfim. Özü də sən. Sən indiyəcən, iğnə ucuzam, barmaq ucuzam, birinə xeyrin getir. Git, ilə adam özümü məhərb elə ki, tanımasın da səni. Bəli, xeyrim getibdir, bəli. Mən heç vaxt, heç kəsin məhəbbətin cavabsız qoymamışam, qoymuram, qoymayacam. Aha, gəl, burada da yazıram, bu xət bu nişan. Yaxçı da, sən belə çox-çox yaxçı adam var. Pis adam mən, bitərbiyyət mən, ərzat mən. Buyur, çıx get, buyur. Bax ki, ömrə, mən indi sənə yaxınlaşsam, sən fiziki çiğini dərgildiyin məndən olmaz. Hə?
منه؟ بله بشله ها تین بازده سن باشه آسان نه من تین بازده باشه آسان دیمین من وزم بوده هده چاقه سردار من اصفلام تیزگار شارها اصابمون üstünde reje geçme ha. Tez katarım ha men. Men bile bir marifet adamım bir ya. Bir terbiyete, bir layakete, bir ürzüye, bir... Allah ekber ha. El tahmir da bu menle. Yok şimdi size ne diyesem ba? Size ne diyesem? Ne diyez o? Ha. Sizin eviniz var. Bəli. Evinizde gaz da var. Bəli. Su, berg. Telefon hamısı vardı. Olağına mənim işim yok. Mənim qazınla işim var. Yaxdır. Qaz kontrolü beləylə bu qazı görsəsin, nədən ötürdü? Heç sat da. Düzdür, qəbul etsən. İndi sən gözünü yumasan bücür. Yuma, açsan, aç, aç. Yumasan. Bir əviyə məsrəf eləyəsən bu qazdan. Ay axırı baxasan görəsən ki, bir daha məbləğ gəlir. Məsələn milyon yarım. İndi günah kimdədir? İdarə qazdadır ya səndə? Müsəlləmdir ki, idarə qazdadır. Çün İnsafına yazmır. Yox da, gördün, iştiba elədin. Konturda da, səndədir cüna. Niyə ki, bir əviyə məsrəf eləmsən? Əyə kilo-kilo pul versəydin, baqqaldan alsaydın, bütün qazın şirin açmazdın, fışıldatmazdın göyə. Səndədir daha cüna. İndi bir yol istəsən, nə deyəsən, bu ətabək? Yəlcə, mən təvzif verim də, sənə, sən elə bir başa düşmədin, otu. Mən istəyirəm deyəm ki, biz hər nə mənə çəkiruxa, ağa özümüzdəndir. Qaz kontruna rəbdi yoxdur ki. Yaxşı, indi bunun nə rəbdi bu vamınan banka? Bəh, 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 gördün başa düşmüsən, gördün buranın işləmiri. Ağa, sən geysən bahtan pul alırsan, bah hey pul salır da, sən gərək büləsən ki, o puldan nə cür istifadə eləyəcəksən, ağay əziz. Amma öz aramızda, Ətabək, sən də lap elə bətər çiğinisən. Bağdan dağdan söz tapısa mənə xəşliyisən. Nə olsun, nə fayda? Sözüm adamda ki, əsər qoyacaqdı, əsər qoymadı ki. Səmirad, xanım nəzəri, əsən sözümü hesaba qoymur. Ətabək can, hər işin bir yolu vardı. Sənin də müşkülübün həllinə yol yöndən vardı da. Heç də müşkülü yoxdur, heç də iradı yoxdur. Əsən də çətin deyirəm. Əslə, da mənim ki, qutulubdur. İki eləmirəm düzəli. Deyəm, hər üçün yol yöndəmi var, deyəm, çəşm. Ətabək əziz, da indi heç olmasa, heç olmasa, mən səndən 3-4 dənə çoxdan getmişəm xarici məmlikətlərə. Elədir ya, elə dəyidir. Da indi sən gələ ələyə bir işləsən, bu çini ədalazlıqlarından əl çəkəsən, bir özümə gələsən, bana düşünürsən. Bəli, bilirəm. Amma olaya ötür, bax. Vağan yolu var. Ciddən bilirsən. Məhsud ölmüşü var. Nə, mənə nədir yolu? Vallahi, Ətabək, deyəsən, mən özüm üçün fikirləşirəm. Amma xeyr, baba, xeyr. Mən sənin dərdimi çəkirəm. Sən büyünlərim, mənim havamı saxla. Mən də savaqlarım sənin havamı saxlayayım. Nə deyiblər? Əl əli yubar, əl də çönər üzü yubar. Elədir, elədir. Bəli, eşitmişəm. Amma mən vağan sənə xeyrim də, ya. Və vamla, pulla, pulla, vam nə mənədir? O xeyridir də. Aha. Bəli. İndi görsən çiğini bassan ya mən. Söyb yox, mənim sözüm yoxdur ki, ağa. Sən mənim işimi həll elə. Mən də çönüm sənə bizi rüzübüyüm da, hə? Mən səni gördüm ay ışığında, könlümü aldım ay ışığında, ay ışığında. Uçun, uçun, nə səhətidir sən Allah, dur görü, dur gət ha. İndi başa düşdüm da. Əl çəkməyəcək ki. Cinə nə var, Mahan?
اولا سنه نمن هاردیم دومن جان میشم پاساژ خره دیدیم باخ بی بی ده قده سسوی من اگه اوزاسان جلیلم و شرکتی ده ایوی ده هر زاده ی خارم باشه به ها بلدون بابا او چو خطر ناشته من گوه خورم جیره برم بیدن تبریز من نن توی سرارده بیدن گوخ میاد اخسان گفت آزان گفت سن مال بسا بشار احمان بشار احمان بشار احمان بشار احمان جان بابا تا سن منو بغدون گراهدون انوین درومی یختی سنم بیدانا اولان مهمه این همه شلن یسندردن آجان بهزار این هم بار یو فقط سنم بار اولان او این هم شلن منم کیدی دا اولان هارا بیریدین گیستن سالدن سندردن سن این هم نیسن نیمی دم استیدیم اولانو چرپم سنم او یخ بینو و یخ تپبه نیاخه به من نیم همشم من سنه دیممشم و دنزه اعتماد ایلمه و اعتماد ایلمه هلی قز دهیش آزان دنز اصل گراش از بوده زهرمار اصلا دنزین دامارارندا گراش ازده کانو بار بله بله خیر خیر گراش ازدولر بیری بیرینین جیبیم ورار گیدر اونان پالتار آلار بله بله خیر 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 آجان بلکه بو پالتار جز بی نخشه دی ماهان منون لباسه بیزیم جز بی نخشمز اولماسا اوندادی که بلوسن دا من نینیجام نینیجاقسیز ماهان منم اوجو سیزلر بینیم اگشمز بخری بخری نوار احبر بی بله های سالمسان دردوار نه دادسان یخ جرجم از دردوارمزی دادرم از امارتمزدی مره بک چویم بله او سوزدر نمندم هم اقدس بازما جیب دیمسن من اقدس بازی ها دیدیم جسین آدانلا دانشسن آدم بی بله اوشاقلان علیان بالاماسن بس سلام آه نه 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 کرخون نی او تفرج باق به اوزاد تعصب تحسن ها؟ افر بیاز چی تا باخه بل تحسن یا نمنه اینی بله تحسن پنر سره چی من بیشه ایدی با همه بلور نوار نیخ بیس اندن سورا ایله دی چی تا باخ چی چهارم افزاده رد دولمسان بازن یخچه نمه ندم هم اقدس بازما دیمیسن من دیدم آجان ایه اقدسن سوزلرین قبول ایلمسن بیز جه درخ آجانن قاپسنده تحسن ایلاروخ Hala şöyle.
Elbette. Bir dakika dur ya. Bize arıkladan ne haber anne? Burada. Çaş burada bir. Çirak olaydı bir cüzdücüydü al bana. Tahmin edebilirdim sözlerimi sana. Aslında bu bir daha bazı uyu resmiydi bu. Bugün ne halene mi neyim sen? Sözü töre. Bak Şubat taş düştün. 100.000 defa demişim sözünü yumamış yiyem ben. Efendim ne rapti var sözümü dene bu. Neticeli sağ. Ben ne harımı soruşur hele. Bana bak şöyle. Bu teferdüt kelmesince ağzına değmişsin. Yaktı. Ay işin kurtuldu bence. Baba şimdi be. Bu teferdüt kelmesince ağzına değmişsin. İstediğinizle bana netice alasın lan. Fikireysen bence netice alabilirdiniz. Niye netice almarız ahber? Özü ve bakma ki bilmesen. Adam meşrute zamanını görüp geşek bilir tahsin yani bana. Yaxşı görə, Düreya. Düreya. Bağlarım, bağlarım. Solmaz bildin de ama ne demen edeceksin? Bəli. Məşrutə zamanla ondan tozih verəcəm. Biraz da tarixdən danışacağım. Olan təhsününlə ondan deyəcəm. Deyəcəm, hamımızı şikəs yedilər. Aferin. Elə de ki... Bilsin ki, məşrutə zaman hər kim təhsün eləmişsə, məcbur oldu çulpalazın yiyişdirə məmləkətdən qaçam. Səş, hamısın deyəm. Deyirən hələ siz böyüvəyinlə baxımcayım. Əgər qəşəh bir zad olsa ha, elə danışım ha, təhsün zad hamısı beynindən çıxsın gəsdi. A, pis günə qalmayasən. Dərsib oturub özüm baxsaydın, mən bu müşüllə bu vacib olmazdım, buyur. Babacan, ax, mənim müşüllüm nəmə nədir? Mən fəqət mən ona deyim ki, mənlə tarix soğuşda. Mən nə bilim, şovqa gələcək, təhəssün uzatda yanışacaq orada. Yaxşı yeri. Allah qurban olun kələmi və. Lütf eləsən, inayət eləsən, bu şuuru qilabə ilə burada qutulsun ha. Qurban olun. Olsun olsun. Bir saat sonra hada. Gözlürüm. Görüşürüm. Xuda hafız. Xuda hafız. Serdar sağ oldu odan. Seni... ne oldu? Ülümü zenci neyine? Eşittin daha özü. Durumuzdan düz durağında eşitli sen daha. Değil ki... Fikirleşerim. Bir saat sonra netice diyelim. Bətər də tutuldu ha. Yəni mən bildim. Yəni bə indi gələ amadə olasan da. Ah, bu libaslan biyas. Baba libası ütür bu atabək. Mən indi sənə gələn nəmləqədə çiyini söz ölgədəm. Əgər ölgəsən, əgər ölgəsən, ona deyəsən hesab gəlsin əlinə. Bərəkanla. Yo, bərəkanla. Yo, baba yüzü budur. Sağ ol doğudan. Allah'ın ağzına. Gel Yunus bala. Gel Taber. Gel. Eş baba sen Allah. Mən bura çıxaldı. Bura yetirdin. Da mənim sənə də fəmelim yox. Nə olubdi? Eşəyin körpüdən keçdi. Da mən oldum özcə də. Çox betər keçdi axı. Bax, xeyrin dəydi mənə. Ha mən neyim? Mən neyim? Sən tərəfin düzəməli dəydi. Yoxsa mənim sözlərimdə müşkül yox idi ki. Sən bilirsən ki mən bu sözlərlə neçə dəfə yola getmişəm. Sadarxan, mən bu dəqiqədən, bu ləhzədən eylam eləyirəm ki, mən səni tanımıram. Heç istəmirəm də axırı ömrümə sən taniyəm. Qutar gəssin. Abi, mən,
Sen, ben de sana takam getirende, hele bu sohbetlerden çok elerdim. Bak bir, sen de hislisin, canın istedi, kızışıptı bilmisin. Güzel hissin yazsı, her zaman yoluna gel. Deydi. Yoluna gel lan. He, güce. Göy yoluna gelmemiş de, ele haraplamamışsan gel cürlene de. Aa, ben deyirəm, bu her zat yoluna gel. Sen de geydi, üstad, güce. Ben gelmiyorum. Abi, gelmeye zaten, burada neye gelmişsin? Yok, söylemişim. Sen ne? Sen her kim çağırıp mənə ha bura özü gəlsin, mən niyə gedim be? Özü gəlsin be. Özü gəlsin. İndi dedin be. Bəli, indi dedi. Yaxşıdır. Qo. Acan. Acan. Kim? Acan. Öz Acan. Bizim bir daha həmsayamız var idi, adı Acan idi. Onun balabulası var idi, bir daha da nəvəsi var idi, adı Ətavəkdi, Karməti Bançı idi. Elə caylığı var idi, buradan bir daha sərdallığı var idi, olman gələrdi. Ama şuhluğun tutmasın. Cidden öz ağacağımız. Bəli da, öz ağacağımız. Dedim da, bir dəvə elə sözlərə ki, altından qaça biləsin. Fərman. Keşşək çəri, qapı ağzında pis sattı. Salam ağacın. Bəs, hələ bəz zatları bülüsən. Ağacan, bülüsünüz, mən istirdim gedəm sizin ehtiramıza görə durdum burada. Siz təşvişə ətirəsiz, sizi görəm, sonra gedəm. Bələ çoğunlu. Bələ çoğunlu. Bəs hələ böyükçü anlısan. Tüm mənə ağacan dedi. Bülüsən, oğul, mən bazarda... Elə tərpəşməmişəm ki, birinin haqqin yiyəm. Heç kimində mənim boynumda haqqı deyini yoxdur. Həy də mən sənə demişəm, o apartmanı sat, gəti pulun qoyu işə. Fikirləmə, əyə o işi görməsəm, mən dayanacağım. Yox, o xam xiyalındır. Mən fəqət istədim, sən xanivadə ilə yaşamaqdan ləzzət aparasan. Sağ solunda adamlıqdan kef eləyəsən. İndi özün biləsən. Əgər varsan, bismillah. Əgər də yoxsan, bizdən çox ayrı gəzmə. Ağacan, bunlar nə fərmaişdi buyurursunuz? Allah mən bir günümü də sizsiz eləməsin. Müşür bilirsiniz nə mənədir? Müşür budur ki, mən bir tərəfdən deyirlər evlən, bir tərəfdən də nə mənə imkanat var mənim əlimdən Allah. Axı, bu şəraitin hən, hansı səfih qız gələr məndən evlənə? Yox, hansı səfih qız? Mən. Əlbəttə. Bir seri mənə demirsən, düşünürüz. Hələ də yadımdan çıxmayıbdır. Amma, olağın təsviyyəsi qalsın sonra. Sən? Sən burada nə yaşıyorsan? Ağacan, əmr buyurdular gələm, mən də gəldim. Ağacan? Bəs oldu sən Ağacanla mən? Bunu deyim ha, məndə bir giram pul yoxdur ha. Demiş oğlum. Mənim çəbinim, həman apartmanda ki, maman qolum vermişdi. Mən də hamısının ixtiyarını verdim Ağacana. Bəs, ərzadı kəsib bişmisiz. Mənə çağırmısız bura ki, bəlin alasız da mənim ağzımdan ha? İndi sənin nəzərin nə mənədir? Aya, mən vəkiləm. Dumat rəftə qol beçini. Vəkiləm. Şərməndə hazır. Bəli. Bəli, cədi, bu şərdi. Ne yapayım?
Mən gerek koymayayım bir nefer ağamla ağasaların cələsəsinə müzahım ola. Mənə şürləçi. Çəçəcən ora. Bax bir, mən bilmirəm bacı, ha vaxtdan bu imarətdə mod elədilər ki, böyük dursun, titikdən icazə alsın qapıdan rədd olmağa. Çəçil. Əqdəs bazı, gördüm biraz hövsələn yoxdur. İstədim hiç şəlmə deyən biraz güləsən. Ha sən mənlə böyüksən axı. Mənə bax köyməm bazı. Bu evdə sənə bir söz deyən olur. Bu evdə sənə bir söz deyən olur. Axı mən ki üstüyəm, nədir burada mən söz danışacaq. Acan, qərarımız bu idi. Həm, qapının ağzına niyə bir adam bir qoysuz ki, nə məni tanıyır, nə bilir, mənlə nədir danışacaqdı. Bundan bələ, o evdə fəqət bir dəstəxan açılacaq. Həs hər kim dəstəxan başına gəlməsə, Şamlahardan xəbər. Oo, nə xəbərindir. Adamın niyə cəhləsinə basan mızmız eysən, adam gəz adamda sağacaq. Duraya, duraya, duca, gör o qız harada qalıbdı. Təbriz demə canan, ələrə can inə candır. Düzluqda məhəbbət də şərafət də nişandır. Get bir də qayıt Təbrizə baxsan, tanımazsan. Çatmaz başa bir ömrü də söz Təbrizə yazsan. Fəxrədə rüxsəndə doldur qoca Təbriz Dünyada olubsan həməşə baş uca Təbriz Təbriz, qoca Təbriz, nə gözəlsən qoca Təbriz Səndə doğulan insan olur baş uca Təbriz Təbriz, qoca Təbriz, nə gözəlsən, qoca Təbriz Səndə doğulan insan olur baş uca Təbriz Təbriz, qoca Təbriz, Təbriz, qoca Təbriz Təbriz, qoca Təbriz, Təbriz, qoca Təbriz Çalışan şərəfli oğlanları Qəhrəmanlar toprağıdır Yaraldan əslanları Biz fəxr edərük səndə dolduq qoca Təbriz Dünyada olubsan həməşə baş uca Təbriz Təbriz, qoca Təbriz Gözəlsən qoca Təbriz Səndə doğulan insan olur baş uca Təbriz Təbriz, qoca Təbriz Nə gözəlsən qoca Təbriz Səndə doğulan insan olur baş uca Təbriz Təbriz, qoca Təbriz Təbriz, qoca Təbriz Təbriz, qoca Təbriz Təbriz, qoca Təbriz Nə gözəlsən
koca Tebriz.